Birinci Qarabağ müharibəsində itkin düşmüş hesab edilən və şəxsiyyətləri dəqiqləşdirilmiş. Daha 5 şəhidin nəşinin qalıqları Xocalı şəhərindəki Şəhidlər xiyabanında dəfn edildi. Xocalı faciəsi zamanı itkin düşən Məmişov Şahin Talışoğlu, Paşayev Ələddin Bəhluloğlu, Qarayev Usubəli Süleymanoğlu, Şahmuradov Nemət Musaoğlu və Usubov Zakir Kamranoğlu uğrunda döyüşərək şəhid olduqları doğma yurtlarında torpağa tapşırıldı. Dəfin mərasimində mərhumların yaxınları, dövlət qurumlarının rəsmiləri və ictimaiyyət nümayəndələri iştirak etdilər. Şəhidlərimizin ruhuna dualar oxundu, məzarlarına güllər düzüldü, əkilil qoyuldu. Xalqımıza və dövlətimizə sülh və əminamanlıq arzulandı. Şəhid Nemət Şahmuradovun ailə üzvləri çətin də olsa öz fikirlərini bizimlə bölüşdülər. Şəhidimizin 32 ildən sonra dəfn edilməsinin ailələri üçün böyük təskinlik olduğunu bildirdilər. Mən bir bacı kimi 32 ildir gözümüz yollarda idi. Lakin biz 32 ildən sonra onun nəşini Xocalı şəhərindən tapdıq. O yenə də Gəranboy rayonunda doğulub başa çatmasına baxmayaraq, o vətəni həddindən çox sevirdi. O vətənin ağır günə biganə qala bilmədi. Öz vətəni, torpağını qorumaq üçün döyüşlərə atıldı. Şəhid xəbəri gəldi, ancaq meydini tapılmamışdı. Vətən sağ olsun, 32 illik həsrətimizə son qoyduq. 32 il bundan qabaq bu Xocalını tərk eləmişəm və mənim həyat yoldaşım Milli Ordunun döyüşçüsü olub. Son damlasına kimi Xocalını tərk eləməyib. Xocalının qız gəlinin azad eləmək üçün canından qanından keçib. Bugün bütün şəhidlərimə Allahdan rəhmət diləyirəm. Mənim yoldaşım hadisə zamanı itkin düşmüşdü. 32 ildə ondan heç bir xəbərimiz olmurdu, heç bir məlumatımız yox idi. Ancaq bugünkü günə şükür, bugünkü qovuşdurana şükür ki, bugünkü günə də bizə qismət elədi. Heç düşünməzdim ki, doğma torpağımız Xocalıya atamı dəfn etmək üçün gələ. Çox çətindir bugün danışmaq, amma həm sevincliyik ki, 32 ildir gözümüz yollardaydı. Sağ olmasını ümid edirdi, amma nəşi tapıldı. Mən atamla fəxr eləyirəm, qəhrəman atamla fəxr eləyirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qeyd edək ki, Xocalı şəhərinin mərkəzində aparılan qazıntı işləri zamanı kütləvi məzarlıqda qalıqları aşkarlanan və şəxsiyyətləri dəqiqləşdirilmiş 7 nəfər bu il martın 31-də rayonun Şəhidlər xiyabanında torpağa tapşırılıb.